Bugündən həm də ali təhsil müəssisələrinə sənəd qəbuluna başlanıb və elə bugün bir çox gənc gələcək həyatı üçün qərar vermiş olur. Valideynlərin istəyinə görə tələbə olmaq istəyənlər həmişə çoxluq təşkil edib. Baxmayaraq ki, bunun xoşa gəlməz nəticələrini yaşayırıq. Mənim əmim qızı öz oğlunu zastavit elədi bir instituta, o qutarıb, o onda işləmir. Çalışırlar ki, hamısı oxusun, uşaqlarına təhsil vermək istəyirlər. Bizim Azərbaycanda elə keçmiş Sovet İttifaqında da belə idi. Valideynlərin bir çoxu bu fikirdədir. Əksəriyyət düşünür ki, onun övladı ali təhsil almasa uşağının yaxşı gələcəyi olmayacaq. Amma mütəxəssislər fərqli fikirdədirlər. Biz elə düşünürük ki, əgər övladımız ali təhsil almasa, universitetə daxil olmasa, o bədbəxt olacaq. Xeyr, artıq dünyada bu təsbit olub, sübut olub ki, bir çox uğur qazanan insanların ali təhsili yoxdur. Mən təşviq etmirəm, biz ali təhsil almayaq. Mən demək istəyirəm ki, ali təhsil almamaq faciə deyil, ölüm deyil, bədbəxtlik deyil. Övladımız ola bilər ki, başqa bir sahədə istedadını göstərsin. Məsələn, hansısa peşəni öyrənə, mənimsəyə və gələcəkdə həmin sahənin mütəxəssisi ola bilər. Amma təəssüf ki, bir çox valideyn peşə məktəblərinə dırnaq arası yanaşır. Peşə məktəblərini universitetlərdən fərqləndirməyən ekspertlər bir sıra vacib məqamları da diqqətə çatdırdı. Peşə məktəbi deyəndə valideynə qəribə gəlir ki, mənim övladım ki, peşə mi oxuyacaq, niyə oxumasın? Yəni, peşə məktəbi o qədər arxa plan atlası bir şey deyil ki, bizim bugün hər cürə peşə sahiblərinə ehtiyacımız var. Amma bu o demək deyil ki, uşağı necə gəldi peşə məktəbinə yönəldəsən. İlk növbədə valideyn peşəni öz istəyinə görə deyil, uşağın istedadı olan sahəyə uyğun seçməlidir. İstəmədiyi məcburən hansısa bir göndərəcəklər ki, getsin peşə öyrənsin. Bu barədə artıq uşaqlara biz də dəstək ola bilmirik. Orta məktəbdən formalaşmalıdır. Məktəb müəllimləri, valideynlər dəstək olmalıdır. Uşaqlara öncədən açıq qapı elan eləyirik biz. Hər ixtisasda gəlsinlər, otursunlar, baxsınlar. Onları maraqlandıran ixtisas, onlar özlərini hansı peşədə görə bilirlər. Seçimdə artıq biz dəstək ola bilirik. Qeyd edək ki, 3 və 4 illik peşə məktəblərini bitirən tələbələr heç bir imtihan vermədən ixtisaslarına uyğun təhsillərini universitetlərdə də davam etdirə bilərlər. Sərxan Abbasəliyev, Vahab İmanzadə, ARB Xəbər.